Fransa-Türkiyəni təhlükəsizlik və miqrasiya sahəsində Avropanın əhəmiyyətli ortağı hesab edir və Türkiyə rəhbərliyindən münasibətləri normallaşdırmaq siqnallarını görür. Kanal 13 APA-ya istinadən xəbər verir ki, bunu Fransa Prezidenti Emmanuel Macron çərşənbə axşamı Frans 5 telekanalına müsahibəsində söyləyib. Macron bildirib ki, Avropa Birliği sülh istəsə, vahid təhlükəsizlik arxitekturası yaratmalıdır. Bunun üçün uzun müddət Rusiya və Türkiyə ilə diyalog qurulmalıdır. Hər iki ölkə böyük güclərdir və bu çox vacibdir. Türkiyənin Avropa dairəsindən çıxmasına imkan verməmək lazımdır. Fransa lideri Türkiyənin NATO müttəfiqi olduğunu, ancaq ittifaqdakı yeri məsələsinə aydınlıq gətirməyin lazım olduğunu qeyd edib. O bildirib ki, ümumiyyətlə, müttəfiqlər Türkiyənin qarşılıqlı münasibətlərdə etdiklərindən çoxuna icazə vermirlər. O, eyni zamanda Ankara'ya qarşı həddən artıq sərt mövqe tutmaq barədə xəbərdarlıq edib. Macron, miqrasiya böhranının həllində də Türkiyənin əvəzsiz rolunu vurğulayıb. Onların 3 milyona yaxın qaçqını var. Miqrasiya məsələsində Türkiyə ilə əməkdaşlıq etməliyik. Əks halda müzakirələri dayandırsaq, bu 3 milyon qaçqın Avropaya töküləcək.